Sabahınız xeyir olsun. Kofemi aldım. Geldim buraya. Həqiqətən başımı itirmişəm. Bugün o kadar çok işim var ki. Yani örgü barədə. Ev işi də o heç çoxdur. Ama bugün ev işi heç bir şey görə bilmərəm. Bugün həqiqətən dəhşət çox siparişim var. Bakın. Her yer berbattı. Dünən axşam yatmadan biraz ördüm. Ayaklarını ördüm. Qollarını ördüm. Qulaqlarını ördüm. Belə ağzını ördüm. Dovşanın da yine eyni şəkildə ayaqları örülübdü və qolları örülüb. Qulaqları hələ örülməyib. Qulaqların sonunda örürəm həmişə. Qulaqları uzun olduğu üçün. İndi isə davam edəcəm. Mən bunların bədənlərini örəcəm. Ondan əlavə bugün oğlumu bağçaya qoyarkən taksidə çıngırağını da ördüm dovşanın, yani başladım daha doğrusu. Ayıya da uygun çıngıraq örülməlidir və onlara uygun da əmcək zinciri örülməlidir. Həqiqətən başımı itirdiyim bir gündür. Yəni bilmirəm nəyi nə dərəcə sizə göstərə biləcəm, nə ağlıma gələcək kamerayı açmaq, amma yenə də əlimdən gəldiyincə bu qaça-qaç prosesi sizinlə göstərməyə çalışacağım. Həqiqətən həmişə istəyirəm ki, belə maraqlı vloglar çəkim, başqa yerlərə gedim. İndi bilmirəm, yəni nə dərəcə bu vloglar sizə maraqlı olur, yoxsa sıxıcı mı olur? Amma yaşantım budur, həyatım budur. Günlük yaşam rutinim budur yəni. Bundan başqasını sizə nə göstərə bilərəm ki? Təbii ki, arada çıxıram, dostlarımla da gedirəm, harasa da gedirik, amma onda da yenə dediyim kimi, yəni kamerayı açıb da nəsə göstərmək insanın ağlına gəlmir. Əvvəl də demişdim mən sizə, mən çox sosial bir insan deyiləm texnologiya barədə. Amma yenə də əlimdən gəldiyincə bəzən ağlım istəyir, paylaşıram, bəzən paylaşmaq heç içimdən gəlmir. Yəni o mənim moduma baxır. Hər getdiyim yerdə, həmişə gəzdiyim yerlərdə paylaşım etmirəm. Biraz da bilmirəm, yəni çox paylaşım etmək mənlik bir şey deyil, amma burada çalışdığım qədər artıq yavaş-yavaş etməyə çalışacağım. Yəni ki, vloglar daha maraqlı olsun deyə. Sadəcə bu dəqiqə həqiqətən mənim rutinim də çox qarışıq olduğu üçün, dağınıq olduğu üçün vloglarda da yəqin ki, çox dağınıq və qarışıq görsənir. Hələ ki, mənim paylaşacaqlarım bunlardır. Yəni mənə elə gəlir ki, bunlar da kiməsə də maraqlı gələ bilər. Məni kimi belə bir əl işi oyuncaqların biznesini qurmuş insanlar məncə çox var. Yəni ki, inanıram ki, çoxdur və o insanlar gəlib məni tapacaq. Biz bir-birimizi tapaq. Bəzən həqiqətən ətrafımızda bizi anlayan, bizimlə eyni dildə danışan insanlar tapmaq mümkün deyil. Amma uzaqda da olsa, harda bizimlə eyni dili danışan, bizlə eyni fikirdə olan insanlar olduğuna inanıram mən həmişə və sosial mediayı əslində bu tərzdə yaxşı istifadə etmək olar ki, belə insanlar bir-birini tapar. Video vasitəsilə də olsa, orada izləyəndə sən deyəcəksən ki, aha, mənim kimi birisi yenə var, mənimlə eyni fikirdə olan birisi yenə var və mən tək deyiləm, yəni ki, insan özünü tək hiss etməz. Belə sosial mediayı yaxşı da istifadə etmək mümkündür. Nəysə, indi çox danışmayacağım. Deməli, masam da o qədər balacadır ki, heç nə sıxışmır, ürəyim sıxılır. Bunlardan da belə səbət örəcəm. Örmə qaydasını mən paylaşmışam YouTube-da. Baxa bilərsiniz istəsəz. Bunları da yenə, bunlar əslində bu dovşanların bədənləri üçündür. Yox. Hə, işte bunlar hamısı bugün örüləcək olanlardır. Bunu belə kənara qoyum hələ ki. İndi istəyirəm tez çıngırağı örüm aradan çıxarım. Bunun başı hazırdır. İndi bunu
detallarını, yəni halqanın ətrafına dikmək üçün olanını dikəcəm. Boyunluğu yoxdur çox şükür bunun. Sadəcə qulaqları var. Aradan çıxarım tez. Ondan sonra digər çıngıraq keçəcəm. Ondan əlavə bir çıngıraq yenə örməliyəm. Amma onu bəlkə sabah ördüm. Yəni hələ təcili deyil. Bunlar da təcil deyil. Əslində bu təcildir. Yəni sabah ən gec sabah tezdən saatlarında çatdırmalıyam. Tez ətrafında örürəm. Tez örməli olduğum bütün detalları yazacağım. Çıngıraq. Çıngırağa. Hələlik bugünlük eləməli olduğum addım-addım örəcəyim detallardır. Bunlara baxaraq, yəni vaxt itirmədən, yoxsa birini örürəm, bitirəm, indi hansını edeyim, nə edeyim falan, belə saniyədə olsa vaxt itir, ona görə heç vaxt itirmək istəmirəm, buraya yazdım. Mən normalda yazaraq iş görməyi çox sevirəm, yəni ağız qələm insanıyam. Yəni sizə də bunu tövsiyə edirəm. Hər hansı bir iş görəndə fərqi yoxdur nə iş görürsünüz. Həmişə yazın və gözünüzün qabağına qoyun. Yəni yazmaq həmişə işə yarayır. Yəni belə planlı bir hərəkət edirsiniz. Ona görə mütləq siz də yazın. Mən telefonda falan belə not alan insan deyiləm. Bəzi şeylər alıram, amma belə yəni günlük görəcəyim işlər həmişə mən bloknotlarda, yəni ki, girib də telefonda baxacağam, ora tik atacağam falan yox, yəni. Belə, indi tez ördükcə mən bunları belə tikləməyi çox sevirəm və özüm çox yaxşı hiss edirəm ki, baxın nə qədər çox iş görmüşəm, başarmışam bugün. Ona görə belə yazdıqca tik atmağı çox sevirəm. Çox da uzatmayım. Yer yoxdur ki, nəyi hara qoyacağımı bilmirəm. Nə yerə qoyum? Buraya qoyum. Belə. İndi çıngırağın halqa ətrafını örürəm. Bu çıngıraq qulaqları halqası üçün hazırdır. İkinci çıngıraq bütün detalları hazırdır və üçüncü çıngırağın da bütün detalları hazırdır. Ondan sonra isə qalır bu çıngırağın ayısına papaq dikmək, onu da göstərəm. Ağ üçün bu ayıdır. İndi baxdım ki, səhv örmüşəm. Əslində bu rəng örməliydim. Yəni bu rəng. Nəysə, eybi yox. Yenisini örərəm. Onsuz da beləsi başqa siparişim də var. Elə onu örmüş oldum. Nəysə, dediyim kimi bu ayının özünə papaq örəcəm. Gəldim. Tez bu iplə olan çıngırağı örüb aradan çıxarım. Səhv ördüm onsuz da.
Tez örüm bunu, aradan çıxsın. Sonra isə ayıyla dovşanı örəcəm. Ondan sonra isə bilmirəm, bəlkə də dikmə işinə başlayacağam. Hələ ki bunları örüm bir əsas örmək işidir. Sonra isə enerjimi toplayıb dikməyə keçərəm. Saat hardasa 4-ün yarısıdır. Saat 6-ya 7-nin yarısına qədər hər şey bitirməliyəm. Yəni özümə qoydum bu hədəfi. Hələ də kofem burada qalıb. Çox acıdı. Hal-hazırda çınqırağın başını bitirirəm. Artıq azaltmağa keçdim. Bu arada bir şey göstereceğim. Dünən getdim Qorqiyaya, amma orada dediyim kimi çəkim eləyə bilmədim. Maraqlı və uyğun qiymətə ev ləvazimatları var. Yəni mənim həqiqətən ən sevdiyim, yəni ki, mağaza gəzməyi ən sevdim. Çünki həqiqətən dəhşət çox böyükdür. Yəni mebeldən tutmuş, ən xırda ev kuxna ləvazimatları, yəni hər şeyi var. Hətta ip belə var. IKEA ürünləri olan hissəyi ən çox da orayı sevirəm. Sadəcə maraqlı belə bəzən mini salfetkalar gətirirlər. Bu dəfə çox xoşuma gəldi bir salfetkalar. Onları aldım. İndi sizə göstərəcəm. Əvvəlcə bunları bilirəm. Bunlar onsuz da həmişə oradan alıram mən. Belə 100 dənəlik paketi. Yox, 120 dənəliyi. Yəni bir layri 30 qəpik belə bir qiymətə idi. Ən uyğunu normalda Qorqiyada olur mənə görə. Bir də həmişə kimi Kanayzer dəlisi olan mən yenə dura bilmədim. 2 dənə bundan aldım. Bunlarla xaladenin içini belə paretkaya salmaq üçün alıram. Əslində məndə çoxdur həqiqətən. Amma yenə də evlərdə istifadə edirəm öz materiallarımı qoymaq üçün falan. Bunun içinə məsələn belə bankaları falan paretkalı bir şəkildə qoyub oraya yerləşdirmək olar. Sonra istədiyiniz vaxt belə götürürsüz. İçindən istədiyiniz götürürsünüz və kirlənsə də bunun içi kirlənir. Yəni xaladinikin öz içi çox kirlənmir ki, hər dəfə tez-tez yumağa ehtiyac olsun. Bir də bunu göstərim. Belə bir şey aldım. Burada kəsmə taxtası kimi istifadə edirsiniz. İçində belə limon sıxacağı var. Belə həm aş süzən kimi istifadə edə bilirsiniz. Məsələn, tərəvəzləri süzmək üçün. Və altı da belə qabdır. Əslində isə göstərmək istədiklərim sadəcə bu salfetkalar idi, amma bütün nəyi gördümsə onu göstərdim. Başqa nəsə aldımmı xatırlamıram. Aldım, amma kuxnaya qoydum. Kuxna ləvazimatı kimi bir şey. Sadəcə bu salfetkaları göstərmək istəyirəm. Baxın, mini ıslak salfetkalardır bunlar. Çox xoşuma gəldi. Mən həmişə belə şirin şeyləri çox sevirəm. Paketləri də çox şirindir. Baxın, belə mini ıslak salfetkalardır. Bunun içində demək 8 dənə var. Yəni hər paçkanın içində 8 dənə var. Bu əslində uşaqlarınız üçün çox gözəl olar. Yəni uşağın cibinə atın. Amma səyahətə falan gedəndə ya uzun yol gedəndə deyək ki, arada dayanırsınız, mola verirsiniz və ya bir yerdə ayaq yoluna gedirsiniz. Yəni bunu mütləq cebinizə qoyun, gedin. Çünki hər yerdə həmişə higiyena olmur. Ona görə həmişə yanınızda olsun. Saat 17-12 oldu. Ayya başladım birinci. Artıq saçımdan da gördüyünüz kimi tipimin kaydığı saatlardayım. Uzun müddət eyni işi görəndə bezən bir insanam. Ara bir də pəncərədən çölə baxıram. Oradan keçənlər olanda gözüm ora gedir. Bu arada akşam material almağa da gideceğim çünkü eksiklerim var. Təcili sifarişlər üçün almalı olduğum iplər var. Yaxında bir mağaza var, oraya gidirəm həmişə. Sağ olsun, həmişə WhatsApp-dan əvvəlcədən yazıram. Mənim üçün hazırlayır. Bəzən mən özüm getməsəm belə yoldaşım alır, gəlir. Elə indi ağlıma gəlmişkən yenə də yazım. Görüm, əmin olun, varmı o rənglər.
Deməli, mən mətbəxə bir su içmək üçün belə gəlsəm, mütləq burada həmişə çox şık görürəm. Nəysə, axşama pizza üçün xəmir elədim. Əslində poğaça xəmiridir. Qalanları da poğaça eləyəcəm. İndi tez kofe üçün köpük hazırlayacağam və kofemi də alıb işimə davam edəcəm. Əslində səhər acı bir kofe içdiyim üçün ki, hələ də hamısını bitirməmişəm, qaldı. Nəysə, artıq onu tökəcəm. İkinci kofemi südlü içəcəm. Yəni çox da ağır istəmirəm. Sadəcə həqiqətən biraz kafeinə ehtiyacım var ki, biraz enerji gəlsin. Deməli, buzluğa atmaq üçün də qarışıq edirəm. Ona görə sizə göstərəcəm. Belə 200 ml bir stəkanla kofeini tökürəm yarısına qədər. Yəni 100 ml. Baxın belə. Yəni 200 ml-lik stəkanın yarısı qədər tökürəm. Eyni ölçüdə də şəkər. Baxın, bunun içində çırpacağım və elə biraz, yəni bunu doldura da bilərsiniz. Ya ılıq su, ya da ki qaynar su tökürük. Gördünüz? Ağ krem kimi oldu, tamamilə açıldı. İndi isə mən bundan istədiyim qədər götürəcəm stəkana. Baxın, sərtləşdi. Yəni hardasa belə krem kimi olur yəni. Məncə bunu əllə çırpıb da əvvəl yoxlamısınız. Sadəcə belə daha asandır. Yəni bunu eləsəz, sonra buzluğa qoyarsınız. Elə düşünürəm ki, mən bu qabda bəlkə qoyaram. Yəqin ki, heç bir şey olmaz. Plastik saxlama qabıdır. İstədiyiniz vaxt bu donacaq, biraz dondurma kimi olacaq. Ondan sonra istədiyiniz vaxt qaşıqla götürərsiniz, dondurma kimi stəkanınıza. Üstünə istəsəz soyuq südünüzü, istəsəz isti suyunuzu tökərsiniz. Sizə hazır köpüklü kofe olacaq. Yəni ki, köpükdür da bu, yəni əvvəlcədən kofenin köpüyü hazırdır. Heç bir şey qatmağınıza ehtiyac yoxdur və ya hər dəfə çalışıb nəsə köpük hazırlamağa ehtiyac yoxdur. Yəni bu pratikdir. Qonaqlarınız gəldi ya dostlarınız gəldi, tez buzluqdan çıxart. Bunu qoy, üstünə südünü tök, buzunu at. Oldu sənə hazır soyuq kofe. Bu arada bunu çox gözlətməyin ki, köpüyü əriməsin və buzluqdan da həmişə çıxardığında tez alın, sonra tez yerinə qoyun ki, köpüyü əriməsin. Bu arada bunun ölçüsünü istəsəz 2 qat eləyə bilərsiniz. Daha çox, daha böyük bir qabda eləmək üçün. Bunu da bunun içinə qoydum ki, süd üstünə dökəndə buzdakılar da geçsin. Ekonomiya lazımdır. Bunu da ağzından alayıb buzluğa qoyacağım belə. Bunu almışdım əslində qabına doldurduram, amma çox çıxdı. Yəni həqiqətən çox çıxdı və bunu yəni bir müddət işlədərsiniz. Deməli, çox doldurmadım. Baxın, köpüyü görürsünüz. Çox doldurmadım çünki indi bu içinə buz atacağım ki, buzla birlikdə də daha da yuxarı qalxacaq. Bir dənə yedim. Bol köpüklü kofemiz də hazır olduğuna görə işimizə davam edə bilərik. Baxın, buradan yuxarısı köpükdür. Süper. Dadı da çox gözəl olur. Mən kofesini bir damcı çox tökdüm. Ona görə belə qatı köpükdür. Amma istəsəz az da tökə bilərsiniz və ya bunun içinə belə deyək, ay axdı artıq. Bunun içinə belə deyim, 2 və ya 3 çay qaşığı köpük də tökə bilərsiniz. Yəni yetərli olacaq.
İndi biraz bunu içim azalsın, sonra götürüm gedim iş masama. Bu arada dadı həqiqətən çox gözəldir. Sadəcə mənimki çox soyuq deyil, çünki südüm yeni bişmişdi. Ev südüydü, qaynatdım. Soyumuşdu, amma yəni soyuq değildi. Amma içindəki buzlar ərdikcə biraz daha artıq soyumaya başladı. Super. Ümid edirəm ki, bu mənə biraz özümə gətirər. Mən hardasa ayını bitirdim. Sadəcə müştəridən cavab gözləyirəm ki, bunun gözlərini nə rəng idim, yəni farklı bir model olduğu için, başka bir modelin oxşarını istediği için onun gözləri göy idi. Bunu da göy mü edim falan diye soruşdum. İndi ondan cevap gözləyirəm. Ona kimi mən dovşana başlayacağım. Çünkü dovşanı saat 8'də gəlib götürəcəklər. Bizdə də saat 7'nin yarısıdır. 1 saat yarımımız qalıb. Yəni ki, həm örmək, həm dikmək. Sanmıram ki tamamlayam, amma yenə də baxacağım. İndi soğudu. Baxın, hələ də buradan ağzına qədər köpüktü. Böyle bir köpük görülmedi arkadaşlar. Deməli saat 19:54, hardasa 8. Hər şeyi ördüm, bitirdim. Baxın, dovşan hazırda, qulaqları dikmək qalıb. Onun çınqırağının detalları buraya qoyum. Əmzik zinciri üçün 2 muncuq örməliyəm. Onu da tez örüb bitirim. Ondan sonra isə dikməyə başlayacağım. Çünki hardasa 1 saata gəlib götürəcəklər bunu. Əslində 1 saata yox, yarım saata artıq hazır sayılacaq. Ve ayımı da, ayı tamamdır, qulaqlar falan her şey hazırdır. Ayının da papağı qaldı örməli ve dikmə işi qaldı. Yəni ki, bu da ondan sonra gidecek. 2 saat sonrasına, yani saat 11'e kadar vaxtım var bunu da göndərmək üçün. Daha doğrusu 10'a kadar. Yəni ki, çatdıracağım onu da. Kızlar, sifarişi gönderdim. Bakın, son dəqiqə. Əslində mənə hardasa yarım saat sonra gəlib götürəcəyini demişdilər. Ancaq bir anda belə zəng gəldi ki, gəlmişəm, daha tez gəldi. Mən də bitirmişdim çox şükür və sadəcə paketləmək qalmışdı. Qaça-qaça paketlədim. Ona görə bu vəziyyətdədir hər yer. İndi isə keçirəm tez digər sifarişi tikməyə və ən son papağı qalacaq. Papağını da tez örəcəm. Yəni o da çox vaxt alan deyil, amma tikmək işini tez eləyib aradan çıxarmalıyım. Evet, pizzamı da hazırladım. Birazdan fırına qoyular. Tez üstümü değiştim. Ama saçma başıma bugün de çıktım çöle sipariş vermeye. Neyse, en azından üstümü değişmeye vaktim vardı. Şimdi suyumu içip tez başlayacağım. Ama həqiqətən belə siparişi verirsən, ya vaxtında çatdırırsan və sanki bir enerji gəlir sənə. Ona görə də indi sanki yenidən bir enerji gəldi və digər siparişi də tez dikməyə enerjim var. Onu da hardasa 1 saatim var, yəni göndərməyə 1 saat yarım falan. En sevdiğim proses sipariş tamamıyla hazırlanıp paketləyəndən sonra belə bir tik atmaq. Hatta oraya lövhəyə də tik atacağım. İndi isə bunu göndərməliyəm tez. Buna da dəqiqə hədiyyə.
Hər dəfə pizza bişər-bişməz fırından çıxan kimi onu kəsib stola qoyub yediyimiz üçün onu göstərə bilmədim, amma poğaçanın hazırlama prosesini çəkdim en azından. Sabahınız xeyir olsun. Hal-hazırda səhər saat 8-in yarısıdır. Dünən siparişi göndərindən sonra həqiqətən heç halım olmadı. Yenə bir neçə ev işlər falan belə gördüm. Ondan sonra isə yatdım gecə 1-də. Yəni poğaçayı falan bişirdim. Saat 1 oldu və yatdım. Həqiqətən çox yorğun idim. İndi isə oyandım. Tez gəldim indi. Oğlum uyanana kimi bu 2 ayının papağını örmək istəyirəm. Hansı ki mən dünən örəcəkdim. Dünən amma vaxt eləyə bilmədim. Tez örəcəm ki bunlar bitsin və digər işlər görəcəm oğlum bağçaya qoyandan sonra. Baxın, bunun papağı belə ağ rəngli olacaq. Bununki da bu rənglə olacaq. İndi tez buraları bir səlqəyə salmalıyam. Çünki bu şəkildə qoydum və yatdım. Həqiqətən heç normalda etmədiyim bir şeydir. Çünki səhər oyananda təmiz görmək istəyirəm ki, yeni işə başlaya bilim. Səhər yeməyimiz isə gördüyünüz kimi poğaça və kofedən ibarətdir. Bu ağ ayının papağını ördüm. Baxın, bu ağ ayı, yəni full dümağ olduğu üçün papağı da elə oldu və əlimdə sadəcə yarım yumaq, yəni ki tam yumaq deyildi, yarım yumaq ağ olduğu üçün bunun papağına yetdi. Ancaq bunun papağı üçün ucuna belə ağ pompon olmalıdır. O pompon üçün ip qalmadı, sadəcə bu qədər qaldı və bundan da pompon çıxmaz. Sonra isə buradakı ksoçkaların içini axtardım. Burada da yenə dümağ yoxdur. Və ən sonda buradakı daha çox xırda olan ksoçkalar yadıma gəldi və burada ağ var. Köməyimə bunlar yetdi. Bunu əvvəlki videolarda da sizə demişdim ki, bəzən həqiqətən 1 metr ip çatmır və bunlar həqiqətən çox köməyimə dəyir. İndi isə digərinin papağını tez örəcəm. Bunu aldım. Bunu isə ksoçkanın içinə qoyuram ki lazım olar. Bu arada qızlar, kiçik bir tüyo verim. Deyək ki, iş prosesində ağlınıza hər hansı bir şey gəldi. Deyək ki, məsələn deyirəm, hər hansı bir internet saytına girib nəyinsə qiymətinə baxmaq və ya nəyinsə baxmaq. İşiniz də yarım qoyub, fikriniz yayınsın istəmirsiniz. Yanınıza belə bir kağız qoyub, ağlınıza gələn hər şey belə qısa not ala bilərsiniz və işinizi bitirəndən sonra onu unutmazsınız. Yəni buradan sonra bir-bir hamısını yoxlaya bilərsiniz. Bu metodu mən tələbə vaxtı çox istifadə edirdim. Deyək ki, dərs oxuyuram, amma ağlıma milyon dənə iş gəlirdi. Deyək ki, girəcəm Instagramda buna baxacam, ona baxacam və ya başqa bir şeylə məşğul olacağım, amma sonra yadımdan çıxmasın deyə demədə etməli olurdum. Ona görə yadımdan çıxmasın deyə belə bir vərəqə yazırdım. Ondan sonra isə ara verəndə deyək ki 50 dəqiqə oxuyurdum, 10 dəqiqə ara verirdim. Həmişə bu şəkildə dərslərimi oxuyurdum mən və o 10 dəqiqəlik arada isə bura yazdıqlarımı bir-bir həll edirdim. Papağı da hazırdır, ikisi də bu şəkildədir. İndi isə tez gedib gəlirəm. Oğlumu bağçaya qoydum, gəldim.
İndi tez işe başlamadan önce şəklini və videosunu çəkmək istədiyim bir neçə şey var. Çox gecikdirmək istəmirəm. İndi tez onları aradan çıxartmaq istəyirəm. Ondan sonra isə dayanmadan örgüyə başlayacağım. Çəkləsi bütün ürünlərin şəklini çəkdim. Hətta yüklədim Instagram səhifəmə. Çox şükür. Üstümü dəyişdim, rahat bir şeylər geyindim. Evdə olmağı çox sevirəm. Çünki çöldə eve girən kimi üstümə rahat paltarlar geyinib belə sərbəst olmağı çox sevirəm. Nəysə, bu gərəksiz bilgiyi də verdiyimə görə indi isə işə başlaya bilərəm. Bu arada bu müslin don, yəni müslin bir parçadır. Ütüləyəndə biraz bu hissəsini yandırmadım, amma sanki belə süzüldü deyim. Biraz o hissəsi sanki daha çox neyse elə bir şey oldu. Mən də buraya belə ramaşka naxış elədim. Əslində davam eləyəcəm, yəni bunu eləyəndə ağlımda o idi ki, bu hissəyə belə davam eləyərəm, yarpaqlar falan da artıraram, amma elə bir vaxt olmadığı üçün belə də geyinirəm. Nəysə, dediyim kimi bu gərəksiz bilgilərə ehtiyac yoxdur. İndi isə başladım. Dünən deməli ördüyüm bir çıngıraq, eyni bu iplə. Onun yanının ayısı lazımdır. Bugün həqiqətən çox işim var. Yəni sabah rayona kargo ilə gedəcək bütün sifarişləri tamamlamalıyam və göndərməliyəm artıq. Bugün həqiqətən çox çəkə bilmədim. İşlər gördüm, amma çox çəkə bilmədim. Dünən bugünün əksinə daha tez-tez video çəkdim, amma bugün çəkə bilmədim. İndi isə sizə deyəcəm nə etdiyimi. Bunu kəsdim, müslin örtü kəsdim, kənarlarını dikdim və ördüm kənarlarını. Yəni əvvəlcə kənarlarını qatırayıb dikirəm, belə, sonra isə örürəm. Sonra bu ayını ördüm tamamilə. Bu onsuz da çox vaxt alan bir oyuncaqdır, yəni ki, incə iplə olduğu üçün. Ayının paltarını örürəm, hardasa yarısını örmüşəm və o ayının çıngırağının parçalar burada sadəcə boyunluğu örüləsidir və dikmək. Bir də bunun yanına əmzik zinciri. Burada başqa bir sifarişi yığmışam. Deməli burada həm yay yorğanı, həm müslin adyal. Bunlar hazırdır. Əslində bunun etiketi dikilməyib. Buna etiket dikəcəm. Bu isə tamamilə hazırdır. Baxın, etiketi də buradadır. Bu dovşanı dikəcəm, bu ayını dikəcəm. Ondan sonra belə çevirim. Bu dovşanın eyni stilində çıngıraq var. Onu dikəcəm. Dikmişəm əslində, biraz tamamlamaq qalıb. Bu papuçların üstünə fiyonk dikəcəm və bu adyala da yenə eyni şəkildə etiketimi dikəcəm. Bunun yanına əmzik zinciri artıracağım. Önlük dikəcəm bir də. Baxın, burada aldığım materiallar var. Bunların hamısını bu axşam tamamlamalıyam. Aldıqlarımı göstərim. Çox bir şey almadım bu dəfə. Bu rəng əslində biraz tox rozvidir, gül qurusu rozvi. Kamerada biraz bej kimi durur, amma rozvidir. Bu papuçların üstünə fiyonk etmək üçün aldım bunu. Bu həmişə istifadə etdiyim rəngdən 2 dənə, hansı ki bu müslinin kənarına ördüm. Əlimdə olsun deyə. Kamerada həqiqətən fərqli görsənir. Buraya qoyum elə. Bura yenə dağılır, yenə və yenə dağılır. Belə qoyum. Hələ ki elmə almışkən tez yerləşdirim. Çox ip almadım, dediyim kimi əslində başqa planlarım da var. Ona görə indi çox ehtiyacım olan iplər sadəcə alıram. Hələ ki planlarımı həyata keçirənə qədər belə bir ip aldım, barxat ip. Onunla mamam bir dənə ay örmüşdü, ancaq o ayının baş hissəsinə ip yetməmişdi. Ona görə aldım ki, o da tamamlansın. Və domuzcuğu ördüyüm 2 dənə bu ipdən aldım. Bu yarnər cinsin 74 nömrəsidir. 2 dənə aldım, heç qalmadı, yəni çox bir damcı 1 metr falan kimi qaldı və mən birinci gün dediyim sifarişə bir dənə də o domuzcuqdan örəcəm. Ona görə bunu aldım. Belə jüt ip aldım və belə dikiş sapları aldım. Həmişə istifadə etdiyim bu krem rəngdən və onun biraz tox rəngi və açıq mavi rəngim yox idi. Aldım. Bu qədər, yəni ki, daha çox bir şey almadım. İndi isə tez bu ayının da paltarını örəcəm. Ondan sonra isə digər hər şeyi dikməyə başlayacağım. Belə ayının paltarı hazırdır. Sadəcə dikmə işləri qalıb, hər şey hazırdır. Boyunluğu da ördüm.
İndi isə bunları yenə kənara qoyacağım. Bunları kənara qoyacağım belə. Bu siparişimdə əksik olan önlüyü dikəcəm. Ondan sonra isə dikmə işləri, yəni maşınka ilə dikmə işi bitəcək. Ondan sonra tamamilə hər şeyi dikib tamamlamaq qalacaq. Deməli bütün kənarını dikdim. Sadəcə bu hissədə bir balaca yer buraxdım. Çünki buradan çevirəcəm və ətrafında olan artıq hissələri kəsdim. Yəni çox az bir məsafə saxladım və burada da bilmirəm nə qədər görsənir. Göstərim. Burada yəni hardakı qıvrım hissələrinə belə xırda kəsiklər atdım. Çünki çevirəndə burası büzükməyəcək. Belə ütlədim buranı. Tez etiketimi buraya yerləşdirin. Belə baxıram düz tərəfi hansı olsun. Bu hissəsi daha çox sanki düz tərəfi olmağa uyğundur. Demək olar ki, bir çox şeyi tamamladım. Baxın, bu siparişimi, hər şey tamamdır. Sadəcə son detallar yoxlamaq lazımdır və bu çınqırağın üstünün bandiklərini etmək qaldı. Ən sonda da yenə yoxlayıb paketləmə işləri qaldı. Digər siparişimdə baxın, bu müslin adyal və bu ayı. Bunu da sadəcə adını üstünə yazmaq qaldı və yanına əmzik zincir artıracağım. Digər bir siparişdə isə bu ikisi hazırdır. Sadəcə qutuya qoyub paketləmək qaldı. Boğazım çox qurudu. Hətta səsimdən də bəlkə bəllidir. Bir çay qoydum və detaylarla uğraşıram. Düşünürəm ki, ən gec 1 saata bütün işimi bitirəcəm. Nəysə, gecə də olsa çox şükür işlərimi bitirdim. Sadəcə tez paketləyəcəm, şəkillərini çəkəcəm. Ondan sonra isə yatacağım inşallah. Videonu iyul ayında çəkmişəm. Hal-hazırda editləyirəm avqustun 29-unda. Bunları editləyərkən isə mən bu oyuncaqların heç birinin şəklini paylaşmadığımı xatırlayıram. Bir sürü oyuncaqların şəkillərini, videolarını çəkirəm, amma həqiqətən paylaşmağa heç vaxtım olmur. Yəni bəlkə də aylar öncədən, bəlkə də 2 il öncədən hətta paylaşmadığım oyuncaqlar var.
Çünkü mən paylaşarkən alt yazısı olsun, postun şəkil ardıcılığı olsun, hamısına çox önəm verirəm deyə, hamısına ekstra vaxt lazımdır. Ancaq mənim həqiqətən o qədər vaxtım olmur. Sabahınız xeyir olsun. Oğlum bağçaya koydum, geldim. Biraz yorgunum. Yorgun deyəndə yuxusuzam. Gecə 5 veya 5:30 idi saat, yəni o aralar idi. Yattım. Çox şükür sifarişləri hazırladım. Əsas o idi. 4 saatlıq yuxu ilə bugünkü yenə bir sürü iş görəcəyik. Radım kofe köpüğüydü. Demək olar ki, artıq nə qədər görünür bilmirəm, amma çox hissəsini elədim 2 günə. Hava biraz isti olduğu üçün insan bəzən soyuq kofe falan istəyir. Baxın, bu şəkildə olur. Yəni marojna kimi olur eyni. Sifarişlərim də buradadır, elə indilərdə kurye gəlməlidir. Tam gəlmək vaxtıdır yəni artıq. Bunlar 2 ayrı sifarişdir. Bu isə o böyük olan sifarişdir. Yəni hələlikdə çox böyük paketim olmadığı üçün. Yəni əslində bu boydan daha böyüyü yoxdur. Fərqli rənglərdə var, amma mənə craft rənglər lazım olur həmişə. Ona görə bu ən böyük boyuydu mən gedəndə. Bu isə sadəcə əmzik zinciridir. Gözləyirəm kurye gəlib götürsün bunu. Bəlkə çıxıb balkonda otururam, çünki hava çox istidir. Hələ indidən saat 11-dir səhər. Dəhşət istidir hava. Əvvəlcə heç bir şey etmədən kofemi içəcəm və telefonda biraz baxmalı olduğum şeylər var. Onlara baxacağım. Ondan sonra isə işə başlayacağım. Yazdım, bitirdim və ütülədim ki, qələm izlər getsin. Bu dovşan üçün belə bir çanta hədiyyə qutu istifadə edəcəm. Düşünürəm əslində ağ rəng kimi olsun, yoxsa rozov rəng kimi. Yəni dovşanın özü də əslində rozov idi. İkisi də qəşəng ola bilər. Yəqin ki, bunu seçəcəm. Bu şəkildə qoydum və yenə bu stikerlərlə biraz bəzəyəcəm. Buradakı stikerlərlə bunların uyumu. Burada bu pis deyil, sanki rəngi daha çox uyur. Burada Burada da bunu beğendim. En sevdiğim proses. Hele de üstümde yoxsuzluğun vermiş olduğu bir halsizlik var. Şimdi bir soyuq kofe hazırlayacağım. Hava isti olduğu için. Bugüne etməli olduqlarımı yazmışam buraya. Buradan
etdiklərimi siləcəm. Belə, inşallah ki, hamısını yerinə yetirərəm və həqiqətən biraz qabaqda olduğumu hiss eləyəcəm onda. Müştərimə yazdım, cavab gözləyirəm. Birini bu rəngdə istəyirdi, bu rəng var. Biraz roz tonlarında başqa birini yenə istəyirdi. Ona görə onu olmadığı üçün başqa bir rəng təklif elədim. Cavab gözləyirəm. Əgər razı olsa örməyə başlayacağam bunu. Ona kimi boş durmayacağam, ayıyı örməyə başlayacağım. Elə tez bir şəkildə müştərimdən cavab gəldi və olsun dedi və ən sevdiyim müştəri tipi, yəni problem çıxarmayan, hər şeyə belə uyum sağlayan ki, təklif elədiyimdə elə ki, həmişə hər şeyin yaxşısını təklif etməyə çalışıram. Yəni pis olsun amma qəbul eləsin, onu gözləmirəm. Amma bəzən yəni imenna o rəngi istəyirəm deyənlər də var. Bu müştərim çox şükür elə olmadı. Səbətin biri hazırdır. Bu rəngi təklif etmişdim və bəyəndi. İndi isə ikincini örürəm. Hardasa taban hissəsi hazırdır. Sonra düz yuxarı örəcəm və bağcıqları, etiketi, düyməsi falan demək olar ki, bu da 1 saata hazır olar. Dovşanı da indi satdım. İstəyirdi. Bunu təklif etdim. Əlimdə belə bir hazır var idi. Bunu satdım. Sadəcə adını üstünə işləyib axşam çatdırmağa qalıbdı. Bitirdim. İndi bu ipi də içində gizləyəcəm. Əvvəlcə bu hissəyi toparlamalıyıq. Yəni belə yarımçıq görsənməsin deyə bunu, baxın, bu ilməyimizi bununla birləşdirəcəyik. İndi isə bunu içində gizləyəcəm və elə bu başlanğıc hissəyə doğru ipimi, baxın, içəri çox da kobud görsənməyəcək şəkildə çevirə-çevirə, yəni ki, asanlıqla çıxmasın deyə indi isə buradan aşağı, yəni rastgele hardansa sadəcə istəyirəm ki, çox
bəlli olmasın. Biraz da buradan yan tərəflərə keçirəcəm. Buradan aşağı. Yəni bu aşağıdan yuxarı. Yəni belə aşağı yuxarı eləsəz asanlıqla sökülə bilməz. Buradan da belə. İndi isə tam buradan kesip bakın. Yani asanlıkla o ip başka yerlerden çıkmayacak. İndi buradaki düğmeleri dikeceğim. Etiketi yapıştıracağım. Ona kimi silikon tabancasını takım ki kızana kadar ben düğmeler dikeyim. Ayı ördüm, tamamladım, adını yazdım. Sadece paketlemek kaldı. Bunun da yine adını yazdım. Bunu kutu istəmir, normal paketleme eləyəcəm. Bu gidecek, bu evden götürülecek. Sabahınız xeyir olsun. Növbəti gün oldu. Oğlum bağçaya koydum, geldim. Taksidə biraz ördüm. Çıngırağı öreceğim. Ona göre başladım biraz. Hələ özümə gələ bilməmişəm. Həm çox yorğun hiss edirəm, həm çox yuxusuz hiss edirəm, amma normalda həmişə elə olur. Yəni həftə sonuna doğru, bugün həftənin 5-ci gündür. Həftə sonuna doğru mənə bir ağırlıq gəlir. Yəni ki, həftənin yorğunluğu məndə hiss olunur. Gecələr normal yatsam da o yorğunluq keçmir. Neyse, indi tez bir kofe içməliyəm ki, özümə gəlim, yoxsa heç özümə gələ bilmirəm. Deməli, dünən bu hissəni çəkmədim. Bu ayını deməli tamamladım, paketlədim. Hazır durur, evdən gəlib götürəcək. Digər siparişlərin hamısı getdi. 3 sipariş idi. Ondan sonra panda siparişim var. Pandanın deməli ayaqlarını ördüm, qollarını ördüm, bunlarını ördüm. Başını isə başladım. Hardasa artıq bunu da bitirirəm. Başını, sonra sadece bedəni qalıb. Bədəni də yenə bitirəcəm. Bugün tez bunu eləyəcəm. Sonra isə çıngırağı tamamlamalıyam. Yəni planladığım işlərdən qalan bunlardır və mamam ördüklərini bugün göndərdi kənddən. Onu da yenə bəzi siparişlərim də onun içindədir. Hətta bugün çatmalı olan bir sipariş onun içindədir. Onu eləyəcəm və bir neçə əmzik zinciri. Yəni dünənki planlarım bu idi. Əslində dünən onun hamısını etməyəcəyimi bilirdim. Sadəcə etməli olduğum planlar olaraq yazmışdım. Yəni bunları tamamlamalıyam. Sonra yenə baxarıq günün axışına görə. Hava bugün biraz bulutludur. Yani ışık ona göre zayıftı, biraz karanlık kimidir. Elə də ki güneş olsa da mənim evimə heç vaxt güneş gəlmir, heç yaxşı olmur. Ama hava sərindir çok şükür. Yani bugün en azından biraz rahat iş görebileceğim ve enerjide olacağım. Bu dəqiqə heç enerjide değilim çünkü həqiqi çok yuxusuzam. Hələ oyanmamışam belə deyək. İndi tez kofemi içim, özümə gəlim, ondan sonra isə işe devam eləyəcəm. Şimdi tez mama ördüklerini de gösterim. Böyle bir pijamalı ayı. Böyle pudra renk dovşan. En çok istenilen model budur.
Eyni modelin bu rəngi, bu da çox istənilən bir modeldir. Rəngdir daha doğrusu. Yenə belə bir pijamalı ayı. Bu da ən çox istənilən rənglərdən biri budur. Biri də bu krem rəngdir. Və belə bir ayı. Bugünkü səhər yeməyim. Pandamı ördüm, bitirdim. İndi çıngıraq örəcəm. Nəhayət çıngırağı da ördüm. Başı, ağzı, qulaqları, halqanın ətrafı və boyunluğu. Yəni hər şey hazırdır. Bunu indi götürəcəm kənara, səbətə qoyacağam. Bugün çatdırmalı olduğum sifarişlərdən biri bu dovşandır. Bunu indi kirpikli falan belə bir minnoş bir şey hazırlamalıyam. Bunu tamamlayacağım. Əvvəlcə hazır qoyacağım. Yenə hazır olanlardan bu dovşanı tamamlayacağım. Bu da bugün yetməlidir. Bu təcili bir sifariş gəldi. Yəni hazır olanları artıq təklif edirəm. İstəyən alır. Bunu da tamamlayacağım bugün. İndi bu ikisini eləyim. Ondan sonra isə əmzik zincirlərini tamamlanmağa başlayacağım. Yəni ki, bir neçə sifarişin əmzik zincirlərini hazırlayıb aradan çıxardım. Ondan sonra isə yenə qalanların dikmə işi falan filan. Yəni bugün artıq sırayla tarixinə görə hansı öncədəndirsə onu bir-bir hazırlayacağım. Bu dovşanım hazırdır. Baxın, donunun bu fırfır hissəsi çox xoşuma gəlir. Mamam bunu elə ideal örür ki, həqiqətən fırfırları super durur. Canım anam. Və bu şəkildə paketlədim. Mənim ən sevimli stikerlarımla da gözəllik qatdım. Belə. İndi bu birazdan evinə gidəcək. İndi isə bunu tamamlayıram. Bu da belə tamamlandı. Qulağında da adını yazdım yenə. İndi isə keçirəm əmzik zincirlərini tamamlamağa. Pandanın sahibinə yazacağım, bugün gəlib götürə bilər deyə. Belə, əmzik zincirlərini də tamamlasam biraz daha rahatlaşacağım ki, bir çox şey həll etmiş olacağım. Deməli dostlar, panda siparişini də tamamladım. Gönderdim ikisini.
bugün hazırladıklarımın. Birini de evden götürecekler. İndi ise bakın az evvel gösterdiğim çıngırağı diktim. Sadece qaşı, kirpiyi ve burnu qalıb. Yani makyaj hissəsi deyək, makyajın qalıb. Bu bunun ayısıdır, yəni bu ayı ilə dəst olacaq. Bu ayının üzünü tamamlamaq və tulum, yəni şort deyək, şortu var və bu əmcək zincirini də yenə hazırladım yanına. Yəni bunlar bir dəst olacaq. Hardasa hazırdır sayılır. Bir tek bunun şortu və burasını dikmək qalıb. Amma indi bunu ara qoyacağam və bunu saxlayacağam. Bu ayın 28-nə lazımdır. Bugün isə ayın 25-idir. Yəni ki, hələ ki vaxt var. Mən əvvəli lazım olan sifarişlərə məşğul olacağım. Hələ bugün həftənin 5-ci gündür. Videoda da dedim. Həftənin 1-ci günü getməli olan kargoların eksiklerini tamamlayacağım. Dikməli olduğum şeyler de var, örməli olduqlarım da var və bugün həqiqətən enerjimə maşallah deyirəm. Bugün həqiqi çox yaxşı iş gördüm. Sabah və ondan sonraki gün, yəni 2 gün həftə sonu oğlum evdə olacaq və ola bilər ki, yəni bu sürətlə iş görə bilməyim. Ona görə əvvəlcədən bir çox şeyi həll etdim. Sadəcə dediyim kimi həftənin 1-ci günü kargo ilə rayonlara gedəcək olan 4 siparişim var. Onu isə indidən tamamlayıb kənara qoyacağam ki, son günə qalmasın. Günün yorğunluğu üstümdədir, tipim kaydı. İndi isə yeni bir planlama eləyəcəm. Yəni çox şey getdi artıq. Buradadır bloknotum. Yeni bir planlama eləyəcəm. Yəni artıq çox şeyi elədim. İndi yenilərini örməliyəm. Əsas da normal koton iplərlə bir neçə oyuncaq var. Bir dənə domuzcuq örməliyəm, 2 ayı örməliyəm, bir dovşan örməliyəm. Yəni əsas bunlardır məni hələ ki gözümdə böyük görsənən ki, bunları aradan çıxarsam mənə elə gəlir ki, bir çox şeyi eləmiş olacağam. Sırayla hansı sipariş nə vaxt lazımdır ona baxacağam. Deməli hamısını yazdım. Rayona getməli olan siparişlərin içində əvvəlki videolarda göstərmişdim. Belə şirin bir domuzcuq örmüşdüm. Ondan birini örməliyəm və yəni dəst halında da əslində bir müştərim biraz toplu bir şey sipariş verib. Yəni rayona getməli olan onun demək olar ki bir çox şey hazırdır. Həqiqətən bilmirəm nələr çəkmişəm, amma bir neçə gündür arxa-arxaya çəkdiyimi bilirəm. Bəzən az çəkdim, bəzən çox çəkdim, amma yəni bu vlogun əslində 3-4 gündən ibarət olacağını bilirəm. Ondan əlavə balaca mini çanta istəyiblər, onu da göstərim sizə. Bakın bu mini çanta ve bunun yanına saç tokaları olacak. Bunun üstüne yine buradaki çiçeklerden yapıştıracağım. Ve bunun yanında yaşıl yarpaq olmalıdır. Yarpaq sallanacaq. Ondan əlavə 2 qohumumuzun yeni uşağı oldu. Birinin qızı oldu, birinin oğlu oldu. Onlara da təbii ki bir brend sahibi olarak mütləq bir şeyler etməliyəm. Bəzilərini etmişəm təbii ki, bəzi tamamlamalıyam yəni ki və onları da çatdırmalıyam, yəni götürməliyəm deyək. Ayın sonuna qədər tətilə getmədən əvvəl inşallah bebişləri də gedib görmək istəyirəm. Yəni ki planda olmayan şeylərdə onları da tamamlamaq istəyirəm. İndiki sezonda istifadə edə biləcəkləri bir şeylər etmək istəyirəm. Təbii ki mən bu vlogu paylaşanda yəqin ki çoxdan getmiş olaram. Heç bu vlogu nə zaman paylaşacağım bilmirəm. Çünki bir ay bundan əvvəl çəkdiyim vlogu hələ də heç editləməmişəm. Yəni çəkə-çəkə dururam, elə videolar çəkirəm, amma heç nə vaxt paylaşacağım bəlli deyil.
Neyse, əsas o çəkirəm. Tətilə gedəndə əslində boş vaxtım çox olacaq deyə düşünürəm. Uzun yol gedəcək. Onda mütləq artıq telefonda yığılan videoları editləyib YouTube-a yükləyəcəm. Ondan sonra Instagram üçün çəkdiyim bir sürü ürünün şəkilləri, videosu var. Onları da Instagram səhifəmə yükləyib telefondan silmək istəyirəm. Yoxsa telefonum artıq doldu yəni və tətil üçün mütləq telefonumda bol yer açmalıyam ki, orada göstərə biləcəyim qədər videolar çəkim deyə. Belə, indi isə domuzcuğu örməyə başlayıram. Materialları yanıma alım. Deməli qızlar, 2 gün keçdi. O 2 gün elə bir vəziyyətdə keçdi ki, həqiqətən heç video çəkmək belə ağlıma gəlmədi. Dəhşət dərəcədə çox qaça-qaça işlər gördüm. Bugün ayın 28-idir və 30-u mən bütün hər şeyi bitirmiş olmalıyam. Çünki 31-i artıq tətilə gedirəm və ona kimi bütün sifarişlərimi mən bitirməliyəm, göndərməliyəm. Ondan sonra isə hardasa 20 gün pauza verirəm. Yəni ki, 15 gün deyək, 20 gün belə pauza verirəm. Demək olar ki, bir çox sifarişləri bitirdim. Sadəcə bu koton iplə 3 oyuncaq örməliyəm. Ən əsas işlərim budur. Və ekstra 2 çınqıraq örməliyəm. Yəni, sadəcə işlərim bu qalıb. Və bunları 3 günə bitirə bilərəmmi deyə düşünürəm. Bitirəcəm. Yəni ki, ondan əlavə də o heç hər şeyi yığışdırmaq falan bu işlər üçün də mən ekstra bir gün istəyirəm. Ona görə istəyirəm ki, elə bugün və sabah bu sipariş işlərini tamamilə bitirim. Bilmirəm indi bu video nə qədər uzun oldu, nələr çəkdim. Yəni əlimdən gəldiyincə çəkdim, bəzən çəkmədim. Sadəcə istəyirəm ki, bütün sipariş hazırlama prosesini, hamısını bir videoya yığım. Ondan sonra isə növbəti başqa bir video olsun. Yəni ki, o videoda sipariş işləri qatmayım. Mən koton iplə bir dovşan örürəm və sadəcə ayaqlarını ördüm. İndi isə qolunun birini örürəm. Deməli, çox halsızam, çox yuxusuzam, amma yenə də istifadə edirəm. Videomu buraya qədər izlədiyiniz üçün təşəkkür edirəm. Həqiqətən çox uzun video alındı. Amma 380 dəqiqədən 70 dəqiqəyə endirə bildim. Bir çox yerlərini kəsdim ki, sizin üçün sıxıcı olmasın. Bundan sonraki videolar isə tətil vlogları olacaq. Əgər videomu bəyəndinizsə, bəyənə basmaq unutmayın. Kanalıma abunə olaraq mənə dəstək olub, mənə motivasiya verməyi də unutmayın. Bir sonraki videoda görüşərik. Sağ olun.